Salam, mən 9D sinif şagirdi Yusif Yusufov, Əhmədiyyə Cəbrayılovun 100 illik yubileyinə həsr olunmuş təqdimat. Əhmədiyyə Cəbrayılov 22 sentyabr 1920-ci ildə Şəki rayonunun Oxud kəndində anadan olmuşdur. İkinci Dünya Müharibəsi illərində Fransa Müqavimət Hərəkatının iştirakçısı, Armedmişil, Rüyüs Armed, Xargo və başqa adlarla Fransanın azadlığı uğrunda döyüşlərdə iştirak etmişdir. Fransanın orden ve medalları ile, o cümleden hərbi medallar ile tertif olunmuşdur. 1935-ci ildə Şəkidə Kənd Təsərrüfatı Texnikumunun Zootexnika ve Agronomiya Fakültesine daxil olmuşdur. 1938-ci ildə buranı Agronomiya ixtisası üzrə bitirir ve növbəti illərdə Quba, Qusar, Xaçmaz, Dəvəçi, Yalama rayonları zonasında ibəkçi kimi işləyir. 1940-cı ildə Komünist Partiyasına daxil olur. Böyük Vətən Müharibəsinin başlaması ilə könüllü olaraq cəbhəyə yollanır. Orçinkitsi diyarının Nevinnominsk şəhərindəki aviasiya məktəbində hazırlıq keçir. Bir neçə ay davam edən kurslardan sonra kiçik leytenant rütbəsini alaraq Moskva yaxınlığında yerləşən 35-ci divizyonun 350-ci bombardmançı texniki xidmət sahəsinə təyin olunur. 1942-ci ilin aprelində Ukraynanın Donbas şəhərinə göndərilir və orada 350-ci polkun siyasi rəhbərinin köməkçisi təyin olunur. Bu polkun tərkibində o, Ukraynanın Barvinki, Lozovaya, İzyum rayonu ətrafındakı döyüşlərdə iştirak edir, baş leytenant rütbəsini alır. 1942-ci il aprel və may ayında onun təyyarəsi Kursk ətrafında vurulur. Həmin dövrdə 350-ci polk Şimali Donetsk çayının sahilində İzyum çayının yaxınlığında ağır yaralanır və almanlara əsir düşür. Barvinka və Lvov yaxınlığındakı həbs düşərgələrinə göndərilir. Bir düşərgədən başqa düşərgəyə keçir, 3 ay davam edir. Hər gün piyada təxminən 60 kilometr yol qətd olunurdu. 1943-cü ildə Dachau həbs düşərgəsinə göndərilir və birinci dəfə qaçmağa cəhd edir. Bıçaqla silahlanaraq özünü sərxoşluğa vurur, gecənin qaranlığından istifadə edərək gözətçiyə yaxınlaşır və boğazını kəsmək istəyir. Cəhd baş tutmur və nəticədə almanlar tərəfindən Fransanın cənubunda Tuluza şəhəri yaxınlığındakı Montauban həbs düşərgəsinə göndərilir. Burada o, 4167-ci nömrəli əsir idi. Bu həbsxanada o verəm xəstəliyinə tutulur. 1943-cü ildə həbsxana komendantının qulluqçusu Madam Janna'nın köməyi ilə Fransız vətənpərvərləri almanların diqqətini yayındırmaq üçün tabutda gizlənmiş Əhmədiyyəni xilas edərək Janna'nın evindəki zirzəmiyə gətirirlər. Saldıqdan sonra Əhmədiyyə faşistlərdən qisas almaq üçün qəti qərara gəlir və özünü buna hazır hesab edir. Fransız dilini öyrənir. Madam Janna'nın sayəsində onun vətənpərvər dostları və partizan hərəkatları ilə əlaqəyə girir. Müqavimət hərəkatının Lüma ləqəbli kapitanı Dil Blank'ın rəhbərlik etdiyi Tarım və Qaron departamentlərindəki 4-cü eskadronun üzvü olur. Əhmədiyyə Cəbrayılovun gizli fəaliyyət ləqəbləri Xargo, Fraji, Qoçaq, Rüyüs Armet və s. olmuşdur. İşğalçı Alman hakimiyyəti orqanları onun başına 10.000 Alman markası mükafat təyin etmişdilər. 1944-cü il 22 mayda Əhmədiyyəni əvvəlcə Kaberta partizan dəstəsinə, sonra isə kapitan De Blank'ın komandanlıq etdiyi Düma gizli ordusuna keçirirlər. Əhmədiyyə bu dəstənin Tarın və Qarının azad edilməsi uğrunda apardığı bütün döyüşlərdə iştirak edir. 1944-cü və İl 19 avqustda Montauban'ın azad edilməsi və buna qədərki digər əməliyyatlara da qatılır. 20 avqustda azad edilmiş Parisdə General Charles de Gaulle Əhmədiyyə Cəbrayılov ilə görüşür. Bu görüşü fotoşəkil təsdiq edir. Həmin dövrdə Fransa müvəqqəti hökumətinin prezidenti olan Charles de Gaulle'un iştirak etdiyi bankettdə Əhmədiyyəni görmək olar. 28 avqustda Əhmədiyyəni Montauban'da yaradılan 3-cü briqadaya daxil olaraq Vosch və Elzasdakı döyüşlərdə iştirak edir. 1945-ci il 1 martda o 3-cü briqadanın 4-cü eskadronuna daxil olur. Bu istirə tapışırıqlarla yanaşı Əhmədiyyə Cəbrayılov dəmir yol xətlərini partladaraq düşmənin minlərlə Fransızı Almaniyadakı həbs düşərgələrini apararaq işlətmələrinə mani olmuşdur. Həbs düşərgəsinə aparılan 500-ə yaxın Fransız uşaq xilas edilən zamanı yaralanmış və Alman zabiti formasında olduğu üçün Alman hərbi hospitalında müalicə almışdır. Müalicə bitdikdən sonra Albi şəhərinə hərbi komandant təyin olunmuşdur. Bir müddət Alman zabiti kimliyində partizanlara çox əhəmiyyətli məlumatlar ötürmüşdür. Daha sonra bütün komandatura zabitləri əsir götürərək partizanlara təhvil vermişdir. O körpüləri sıradan çıxarır, Alman anbarlarını və faşist zabitlərinin yaşadıkları evləri yandırır. Onun başçılığı altında Lyon şəhərinin mərkəzində düşmən tankları yandırılır.
müvaffakiyet taparına təhlükəli əməliyyatların müqabilində Fransa Komünist Partiyasının baş katibi Maurice Thorez ona tapanca bağışlayır. 16 Mart'da o 3. Brigadadan təxris olunur. 1945-ci ilin mayında 1. Fransız ordusunun tərkibində yenidən Vosges və Ezaz'daki döyüşlərə qatılır. 1946-cı ildə Əhmədiyyə qəti qərara gəlir ki, vətəninə qayıtsın. Fransa onun hərbi şücaətlərini layiqincə qiymətləndirir və o ölkənin medal və ordenləri ilə təltif olunur. O cümlədən şəxsi qiddiyə görə hərbi medallarda təltif olunmuşdur. 25 noyabr 1946-cı ildə Charles de Gaulle'un köməyi ilə Əhmədiyyə SSR-yə qayıdır. Burada o vətən xaini kimi qəbul olunur və Moskvadakı yoxlamaların birində onun mükafatlarının bir hissəsi əlindən alınır. 1947-ci ildə Sürayə xanımla ailə qurur. 1948-1962-ci illərdə bu nikahdan 7 uşaq dünyaya gəlir. 1964-cü ildə Kirovabad Kənd Təsərrüfatı İnstitutunda yarımçıq qalmış təhsilini davam etdirir. 1966-cı ildə Fransa prezidenti Charles de Gaulle SSR-yə səfəri zamanı Əhmədiyyə Cəbrayılovu görmək istədiyini bildirmiş və on Moskvaya çağırılmışdır. 1968-ci ildə Sovet hökuməti tərəfindən vətən xaini adı onun üstünə götürülür və bəraət verilir. 1970-ci il Kənd Təsərrüfatı İnstitutunda təhsilinə başa vurduqdan sonra Şəkir rayonu Nərmanov adına kolxozda baş agronom işləyir. 1971-ci ildə Qırmızı Əmək Bayrağı ilə ordeni ilə tərtif olunur. 1972-1975-1982-ci illərdə döyüşlərdə iştirak etdiyi yerləri gəzməyə icazə verilir. O Montauban, Rodez, Toulouse, Albi şəhərlərinə gedir. Həmçinin Parisdə Bordeaux, Strasbourg, Lyon, Dijon və Marseille-də olur. Keçmiş döyüş yoldaşları ilə görüşür. 1975-ci ildəki səfəri zamanı o Fransa senatında senator Jean Duclos tərəfinə qəbul edilir və ona bu görüşdən xatirə medalı təqdim edilir. 1976-cı ildəki müharibədəki iştirakına görə Oktyabr İnqilabı ordeni ilə təltif olunur. 1977-ci ildə Tarım və Qaronda Fransa Partisan Hərəkatında birgə iştirak etdiyi René Chambar SSR-yə gəlir və Əhmədiyyə Cəbrayılovla görüşür. 1986-cı ildə Əhmədiyyə Cəbrayılov 5 Fransız mükafatına layiq görülür. Müharibə xaçı, hərbi şücaət xaçı, Fransa Müqavimət Hərəkatı medalı, İgidliyə görə medal. 1994-cü il 10 oktyabrda Əhmədiyyə Cəbrayılov Şəkidə yol qəzası zamanı həlak olur. Yük maşını telefon butkasına çırpılır. Həmin an Əhmədiyyə butkanın içində olur. O, Oxud kənd qəbirstanlığında dəfn edilir. Onun ölümündən xəbərsiz olan Fransa hökuməti 1995-ci il faşizm üzərində qələbənin 50 illiyi münasibəti ilə ona fəxri təqaüd və xatirə medalları göndərir. 1995-ci ilin oktyabrında onun il dönümündə onun qəbri üzərində bürünc heykəl qoyulur. 1998-ci il 15 oktyabrda Fransa Müqavimət Hərəkatının könüllü döyüşçüsü Əhmədiyyə Cəbrayılovla ölümündən sonra Fransanın azadlığı uğrunda gedən döyüşlərdə iştirakına görə minnətdarlıq diplomu verilir. Həmin il Əhmədiyyə Cəbrayılovun döyüş yoldaşı René Chambar Şəkidə onun ailəsindən baş çəkir. 11 avqust 2020-ci ildə Azərbaycan Prezidenti Əhmədiyyə Cəbrayılovun 100 illik yubileyinin qeyd edilməsi haqqında sərəncam imzalamışdır.